axşamımız xeyir efirdə gün nəbzi verilişidir. Fevralın 8-dən etibarən Bakı Slavyan Universiteti Prezident Yanında Bilik Fondu və Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin birgə təşkilatçılığı ilə Multikulturalizm Azərbaycanda həyat tərzi kimi öyrən, araşdır, paylaş adlı qış məktəbi fəaliyyətə başlayıb. Həmin tədbir barədə ətraflı söhbət etmək üçün studiyamıza yerli və xarici mütəxəssis eləcə də qış məktəbində iştirak edən xarici tələbələri dəvət etmişik. Yeri gəlmişkən studiyamızın qonaqlarını təqdim edək. Bakı Slavyan Universitetinin Azərbaycan Multikulturalizmi Kafedrasının müdiri Ülviyə Abbasova, Lusafon Universitetinin professoru Tereza Damasio, Safiya Universitetinin tələbəsi Canet Nikolova və Friburg Universitetinin tələbəsi Natanael Neuhaus. Xoş gəlmisiniz. Welcome. Ülviyə xanım, ilk olaraq istəyirik sizdən başlayaq. Bu qış məktəbinin təşkilində məqsəd nə idi? İlk öncə sizə təşəkkür bildirmək istəyirik ki, bu verilişə bizi dəvət etmişsiniz. Bildiyiniz kimi artıq Azərbaycan Respublikasının prezidenti İlham Əliyev 2016-cı ili Azərbaycan multikulturalizmi ili elan etmişdir. Bu bir təşəbbüsü ilə elə bir bütün ölkələrə bir mesaj göndərdik ki, biz doğrudan da multikultural və bir tolerant bir ölkəyik. Siz qeyd etdiyiniz kimi Bakı Beynəlxalq Multikulturalizm Mərkəzinin təşəbbüsü ilə Slavyan Universitetinin təşəbbüsü ilə və Bilik Fondunun təşəbbüsü ilə bu qış məktəbi bu il artıq start verildi. Dünəndən etibarən start verildi. İlk öncə onu demək istəyirəm ki, bizim bu Azərbaycan multikulturalizmi fənni 13 ölkədə, xarici ölkədə tədris olunur və oradakı biz tələbələrə bu tədris etdiyimiz fəni bura dəvət etməyimizdə məqsədimiz ondan ibarət idi ki, onlar bu keçdikləri fənni özləri öz gözləri ilə görsünlər. Bəli, biz onlara onu tədris etmişik orada. Yəni Nəzəri biliklərinin praktik bilikləri üst-üstə gətirmək üçün ilk növbədə məqsədimiz bundan ibarət idi. Və ən vacib olan bir şeydir ki, onların aralarında bu fərqli ölkələr, burada tək Bolqariyadan var, İsveçrədən var, Türkiyədən var, Portugaliyadan var və s. ölkələrdən var. Onların aralarında bir-birinə olan münasibətləri və onlar Azərbaycanı özlərinə doğma bir vətən kimi bilsinlər və öyrəndiklərini burada praktik siz qeyd etdiyiniz kimi görsünlər. Neçə tələbə gəlib bu Azərbaycana? Demək olar ki, xaricdən gələn tələbələrimiz 41 tələbəmiz var. Haradasa da yerli də 12-15 arası tələbələrimiz iştirak edir. Yəni müxtəlif universitetlərdən? Müxtəlif universitetlərdən və müxtəlif ölkələrdən bizim tələbələrimiz var burada. Bu tədbirlər planınıza nələr daxildir? Yəni bunlar gəlib, tələbələr gəlib Azərbaycana nə ilə tanış olurlar? Onlar bayaq qeyd etdiyimiz kimi bilirsiniz bizim fəndə, bizim tarixi yerlərimiz haqqında danışılır. İlk növbə dünən başlandı, start başlandı. Dünən gəldilər Bakı Slavyan Universitetinə, açılış orada oldu. Ondan sonra Bakı Beynəlxalq Multikulturalizm Mərkəzində tədbirimiz davam elədi və bu tədbir 8-dən ayın 15-inə kimi davam edəcəkdir. Burada nəinki Bakının, Bakı şəhərində olan yerləri görməli yerlərinə gedəcəklər, həmçinin də bildiyiniz kimi Qusar, Xaçmaz, Quba rayonlarına da bizim səfərlər təşkil olunub. Bu vaxta qədər belə bir praktika var idi, yəni dəvət olmuşdur, yoxsa bu iş? Bu artıq bizim ikinci praktikamızdır. Bizim yay məktəbimiz olub 2015-ci ildə. Bu da bizim qış məktəbimizdir 2016-cı ildə. Nə vaxtdan tədris olunmağa başlayabildiniz? Azərbaycan multikulturalizmi fənni. Azərbaycan multikulturalizmi fənni 2015-ci ildən başlanıb tədris olunmağa və bir neçə ölkələrdə bu bayaq qeyd etdiyimiz kimi tədrisimiz gedir və artıq davam edir və indi də iki ölkəmiz artıq başlayıb qış semestrimiza, Çexiyə, bir də İndoneziyada bizim bu tədrisimiz gedir. Elə o ölkələrdən biri də Portugaliyadır və Portugaliyadan qonağımız var. İstəyərdim sualımızı onu ünvanlayaq. Tereza xanım, Portugaliyada sizin universitetdə, Lusafon Universitetində Azərbaycan multikulturalizmi fənni tədris olunur və tələbələr nə öyrənir o fəndən, yəni Azərbaycan haqqında nasıl biliklər əldə edirlər və maraq nə qədərdir? The degree of interest in our university. Mən deyərdim ki, maraq dərəcəsi çox yüksəkdir. Çünki bizim universitetimiz həmçinin multikulturalizm dəyərləri paylaşır.
ve biz tədqiqat zamanı Baku Slavyan Universitetinin əməkdaşlığı qurmuşuq və biz eyni dəyərləri paylaşırıq və bu dəyərlərdə Azərbaycan cəmiyyəti də qurulub və bizim dəyərlərimiz oxşardı. Eyni deyil, amma yenə də oxşardı. Və mən fikirləşirəm ki, biz tolerantlıq modelini öyrənməliyik və son 10 illiklərdə sizin ölkədə qurulan modeli bilməliyik. Xüsusən də bu modelin yayımı ilə bağlı, bu həyat tərzinin yayılması ilə bağlı tələbələrə, akademik işçilərə və inteligensiyana məlumat verilməsi çox vacibdir və sizin ölkənizin dini xadimləri vasitəsilə də paylaşıla bilər. Və mən fikirləşirəm ki, bir neçə Avropa ölkələrinin tələbələri üçün bu çox zəruri bir bilikdir. Çünki biz həmişə müsbət modellərdən bəhrələnməliyik və bu modellərin üsullarını öz cəmiyyətlərimizdə, öz icmalarımızda təqlid etməliyik. Və mən fikirləşirəm ki, Azərbaycanın qurduğu cəmiyyət geostrateji, sosial, siyasi və istiqamət baxımından, həmçinin mədəniyyət baxımından öz-özlüyündə çox vacibdir. Yəni, biz bu fənni, Azərbaycanda multikulturalizmi tədris edirik. Hal-hazırda biz rəsmi olaraq multikulturalizm mərkəzini yaratmaqdayıq və növbəti addım Azərbaycan dilinin, tarixinin və mədəniyyənin tin tədris olunmasıdır. Və bundan başqa mən qeyd etməliyəm ki, biz bu mühazirəli hər bir semestr oxumalıyıq. Hər akademik il olaraq biz onu tədris etməliyik. Əlavə edəm ki, bizim Bakı Slavyan Universiteti ilə və Lusofona arasında artıq müqavilə hazırlanıb və onu da qeyd etmək istəyirəm ki, Tereza xanım ayın 13-ü Bakı Slavyan Universitetində öz mühazirəsini oxuyacaq və bu mühazirədən sonra Bakı Slavyan Universitetinin rektoru ilə və Tereza xanım arasında müqavilə imzalanacaq. Bayaq özü qeyd etdiyi kimi, bu müqavilə əsasında Azərbaycan dili Portuqaliyada tədris olunacaq, Portuqal dili Azərbaycanda. Onu da qeyd etmək istəyirəm, bu Tereza xanımın öz təşəbbüsü ilə yaranan bir məsələdir. O çox istəyirdi ki, bir körpü yaratsın Bakı Slavyan Universitetinə və Lusofona Universitetinin arasında. Çox gözəl təşəbbüsdür. Bu işdə sizə uğurlar arzulayırıq. Növbəti sualım ona bağlıdır ki, siz Avropanı təmsil edirsiniz, Avropa ölkəsindən gəlmişsiniz, Avropa mədəniyyətini təmsilçisiniz. Avropadan baxdıqda Azərbaycanda multikulturalizm necə görünür? Mən fikirləşirəm ki, bu bir reallıqdır. Bizim üçün Azərbaycan kimi ölkənin təcrübəni öyrənmək həddən ziyadə zəruridir. Və bu qış məktəbinin ən müsbət cəhəti ondan ibarətdir ki, insanlar sizin ölkəniz, tarixəniz, ədəbiyyatınız, kino, şünaslığınız, musiqiniz və teatrınız haqqında daha çox biliklər əldə edəcəklər. Və proqram belə qurulubdur ki, multikulturalizm baxışları ümumilikdə veriləcək. Çünki universitetlər də böyük bir rol oynayır. Nəzəri tədqiqatlar böyük rol oynayır. Lakin siz də muzeyə də getməlisiniz, şairlərin söhbətlərinə də qulaq asmalısınız, siz maraq məkanlara da səfər etməlisiniz, təşrif olmalısınız. Və mən fikirləşirəm ki, bu vacibdir. Çünki insanlar bütün məkanlara səfər etməlidir. Çünki Bakı möhtəşəm bir şəhərdir. Sizin içəri şəhəriniz var, sizin yeni şəhər məkanları var və mən fikirləşirəm ki, hökumətin açıq, aydınkar marağı var Bakını tanıtmaq və Bakını dünyaya açmaq və Portuqaliyadan təşrif buyurmuş bir insan kimidir. Mən fikirləşirəm ki, Portuqaliyanın səfirliyi yaxın gələcəkdə burada açılacaq, mən buna əminəm və mən fikirləşirəm ki, bizim əlaqələrimiz genişlənəcək, çünki biz bir
çox sizdən cəhətlərinizi mənimsəyə bilərik. Və biz mərkəzlə çox sıx əlaqələrə malikik. Biz Azərbaycan xalqı ilə əməkdaşlıq edirik və sizin tarixinizdə yaşanan çox vacib bir məqamda sizinlə əlaqə qururuq və bu qarşılıqlı əlaqələr olacaq. Biz Qərbi Avropadayıq, siz Asiyada. Lakin biz oxşarıq. Bizim üçün çox böyük bir şərəfdir buraya təşrif buyurmaq və mən fikirləşirəm Portuqaliya Azərbaycana təşrif buyura bilər. Eyni sualları mən tələbələrdən ünvanlanmaq istəyərdim. Özünüzü necə hiss edirsiniz Azərbaycanda? Yəni hər hansısa bir sıxıntı yoxsa rahatsız? Yəni necədir? Necə hiss edirsiniz burada? Mən fikirləşirəm ki, burada olmaq möhtəşəmdir. Yəni, biz heç bir problemlə razılaşmamışıq. Mən fikirləşirəm ki, təşkilatçılıq çox yüksək səviyyədədir. Bu möhtəşəm bir şəhər ölkədir. Biz Nizami Gəncəvi adına Ədəbiyyat Muzeyində olmuşuq və biz digər məkanlarda olmuşuq və biz çox məlumat əldə etmişik və biz insanlarla ünsiyyət bağlamışıq və təşkilatçılar çox yüksək səviyyədə hər şey təşkil edilmir. Bildiyim qədərilə siz Azərbaycan dilində tədris eləmisiniz. Bəli, 2 il Safiyə Universitetində və 2 ay burada. Yəni anlayırsınız, amma danışa bilmirsiniz deyəsiniz. Yes. Bəlkə 1-2 söz deyəsiniz. Mən səni Azərbaycanı, mən Azərbaycanı çox sevirəm. Təşəkkür. Siz, Natanaya, necə hiss edirsiniz özünüzü Azərbaycanda, Bakıda? Ya 2 gündür Bakıdasınız, ilk səfərinizdə. Gördüklərinizlə, oxuduqlarınızla gördükləriniz arasında disonans yoxdur ki? I have to say it's my first time here in Azerbaijan. Mən Azərbaycanda ilk dəfəyəm və mən əvvəllər ölkə haqqında çox az bilən malik idim, lakin Freiburg Universitetində Azərbaycan multikulturalizmi haqqında seminarımız keçirilmişdi. Əlbəttə ki, heç kəs bundan heç bir məlumata malik deyil idi. Bu çox maraqlı idi. Biz Qafqaz Albaniyası haqqında məlumat əldə etdik. Bu çox həqiqətən də maraqlı bir kurs idi. Və sizin çox maraqlı tarixiniz var və bu tarix hal-hazırda da Azərbaycan millətini birləşdirir. Bu mənim ilk səfərimdir, mən ikinci günümdür burada və mən çox təəssüratlandım. Yəni, həqiqətən də köhnə şəhər, içəri şəhər çox maraqlı bir məkandır. Azərbaycan həm qədim, həm müasirliyin toqquşmaz nöqtəsidir. Bu qış məktəbinin, həm yay, həm qış məktəbinin məqsədi də odur ki, gördüyünüz kimi fərqli ölkələrdən gələn tələbələr bir-birlərinə münasibət qururlar, ünsiyyət qururlar və bu ünsiyyəti biz daimi ünsiyyətə çevirmək istəyirik onların təşəbbüsü ilə və həmçinin Azərbaycana olan maraq bizim ilk hədəfimiz Azərbaycana olan sevgiyə çevrilsin. Qış məktəbinin də və yay məktəbinin də məqsədi budur və mən inanıram ki, biz buna nail olacaq. Yəni, Azərbaycan multikulturalizmi bir çox Avropa ölkələri üçün bəlkə də bir model olaraq, nümunə olaraq göstərilə bilər hatta. Çünki biz bilirik ki, Avropada hazırda multikultural dəyərlər bəli aşılanmaqdadır. Bunu necə dəyərləndirə bilərik? Yəni Azərbaycan multikulturalizminin təbliğatı baxımından hansı işlər gördük? Bayaq qeyd etdiyim kimi, bu il bizim ilimiz olduğu üçün biz artıq start vermişik bəzi işlərimizə və mən onu da qeyd etmək istəyirəm, bu işlər nəinki Bakıda olacaq, həm də Bakıda baş verir, bu həm də Bakıdan qırağa, Bakının rayonlarında da biz bu işi davam etdiririk. Həmçində onu da qeyd etmək istəyirəm ki, 2015-ci ildə də bizim dərbi masalarımız var, biz çox fərqli-fərqli görüşlər edirik. Bəli, siz düzgün vurğulursunuz ki, biz Azərbaycan multikulturalizm olaraq biz bütün Avropa ölkələrinə bir modelimizi göstəririk və mənə elə gəlir ki, biz bu çox uğurlu bir model göstəririk. Çünki bu doğrudan da bəzi bunlar görürsünüz necə tələbələr deyirlər ki, fərqli-fərqli yerlərə gedirlər. Bunlar öyrənirlər. Hətta mən bir şey nümunə gətirmək istəyirəm ki, mən Portuqaliyada olanda orada tələbələrdən biri hansı ki, indi buradadır, çox talış dilini öyrənməyə istəyirdi. Dəhşət buna maraq göstərirdi. Hə, çünki doğrudan da onlar bilmirdilər ki, belə bizdə milli azlıqlarımız var. Və onlara çox böyük ilk öncə biz bu dərsi tədris edəndə onlar üçün maraqlı idi ki, necə bir ölkədə fərqli dinə, fərqli xalqlar olaraq sülh içində yaşamaq olar. İlk öncə də biz
Bilirsiniz ki bizim bu tədrisimiz harici ölkələrdə olanda sonra bəzi nümayəndələrimiz göndərilir monitoringa. Və mən monitoringin birini Portugaliyada aparanda Məstər Rızıxamın ilk mənə sualı oldu ki, necə sizdə yahudilərin öz formaları var, paltarı var, onda gəzilir. Yəni məsələn bir insanın bir xaçla çıxmağı çox mu rahatdır? Biz dedik ki, bizdə bu problem deyil. Biz yani, görürük ki, informasiya kəsatlığı var. Təbii ki, bizim təbliğat işlərimiz. Və bizim də elə məqsədimiz odur ki, biz tolerant ölkə olduğumuzu, bizim multikultural ölkə olduğumuzu bir model kimi bütün ölkələrə mümkün qədər yayın. Tereza xanımdan soruşaq görək, siz Azərbaycana gəlməmişdən əvvəl Azərbaycan haqqında nə fikirləşirdiniz və gəldikdən sonra, yəni qeyd olundu ki, təsəvvürünüz az idi, yəni çox deyildi. Necə Azərbaycana gəlməmişdən öncə necə təsəvvür edirdiniz və gəlib gördüklərinizdən sonra təəssüratlarınız necədir Azərbaycan haqqında? Yes. Bəli. Well, in history we in tarixən orta məktəbdə biz öyrənirik ki, bizim Azərbaycanla əlaqələrimiz var idi. Bizim üçün, bizim düşüncəmizdə, bizim ictimai düşüncəmizdə Azərbaycan bir Asiya ölkəsidir. Və bu Asiya ölkəsi neftlə zəngindir, lakin eyni zamanda o keçmiş Sovet Respublikasıdır. Və mən fikirləşirəm ki, bu elə bilim əzdə etdiyimiz biliklərdir, xalqın əldə etdiyi biliklərdir, iqtisadiyyat və tarix baxımından. Lakin bura gəldikdə mənim belə bir təəssüratım var idi və belə bir sualım var idi ki, bu cəmiyyət necə qurulub? Universitetlər nə cür fəaliyyət göstərər və təhsil necə yayılır xalq arasında? Çünki sizin çox saylı dini azlıqlarınız var sizin ölkənizdə yaşayan və professor qeyd etdiyi kimi bu mənim üçün həqiqətən də böyük bir sual idi. Yahudilər və digər azlıqlar sizin ölkədə necür yaşayırlar? Çünki sizin ölkəniz əsasən müsəlman ölkəsidir və bura gəldikdə mən öyrəndim ki, bu həqiqətdir və bu mənim Azərbaycanda üçüncü səfərimdir Bakıda. Mən üç dəfə olmuşam, bu üçüncü səfərdir və buraya gəldiyim hər zaman mən hiss edirəm ki, ölkə insanlar adi həyat tərzi sürürlər və insanlar səfər edən qonaqlara hörmətlə yanaşırlar və onlara qayğı göstərirlər və bizim imkanımız var idi və bizim fürsətimiz də var idi bir çox insanlarla danışmaq, tələbələrlə, bir çox universiteti təmsil edən müəllimlərlə və mən ən xoşa gəldiyim məqam ondan ibarətdir ki, bir çox ölkələrdə biz görürük ki, deyirik ki, hər şey pisdir, bizlə danışanda siyasətçilər pisdir, hər şey dəhşət pisdir və Azərbaycanlılar Azərbaycanlı olmaqdan fəxr duyurlar. Və bu müxtəlifliyi nəzərə alırıq və özümüzü Azərbaycanlı kimi təmsil edirik. Onlar demirlər ki, mən filan yerdən olan Azərbaycanlıyam. Xeyr, mən Azərbaycanlıyam, sadəcə Azərbaycanlıyam. Və mən fikirləşirəm ki, bu sizin şüarınızdır. Siz qeyd etdiyiniz kimi, siz atəş torpağısınız, atəş ölkəsisiniz, diyarsınız. Lakin siz həmçinin multikulturalizm ölkəsisiniz. Çünki burada hər kəs özünü rahat hiss edir. Mən görmədim ki, burada mənə baxmaqla kimdəsə hansısa xurafat və yaxud məfhumat yaransın və insanlar mənimlə danışmaqdan qaçsınlar. İnsanlar çox mehriban və diqqətlidir və onlar hər zaman qayğı göstərir, diqqət göstərir. Lakin mənfi diqqət göstərmədilər, müsbət diqqət göstərirlər. Yəni, mən səndən nə öyrənə bilərəm, sən məndən nə öyrənə bilərsən, biz bir-birimizi tamamlaya bilərik. Bilgi əldə etmək baxımından bir-birimizi tamamlaya bilərik. Və əlbəttə ki, sizin cəmiyyətinizdə təhsilə verilən dəyər çox vacibdir və mən fikirləşirəm ki, Avropa Birliyi Azərbaycanla əməkdaşlığı daha yüksək səviyyəyə qaldırmalısı. Yəni, bilirsiniz ki, sizdə Avropa oyunları keçirilib,
Avroviziya musiqisi keçilibdi və bu çox vacib bir məqamdır. Çünki Avropa Birliyi və Azərbaycan bir-birini sevməlidir. Bizim Avropa İttifaqında bu səpkidə böyük bir problemimiz var. Qonaqlarımız da qeyd etdilər, yəni onlar Azərbaycanın səfərləri çərçivəsində müxtəlif insanlarla görüşürlər, olan təəssüratlarını alırlar. Tədbir çərçivəsində biraz detallara varsa, yəni hansı konkret bölgələrə səfərli olacaq? Quba, Qusar, Xaçmaz, Şaxdağa da gedəcəklər orada. O bilirsiniz, bizim orada xizəyimiz var, mütləq oranı da görməlidirlər. Və hər bir bölgəyə getdikdə orada fərqli-fərqli mühazirələr olacaq. Fərqli 8 ölkədən bizim professorlarımız gəlib, onlardan da biri Tırızı Hamdı. Onlar hərəsi, həmçinin də bizim yerli professorlarımız, alimlərimiz mühazirə oxuyacaqlar. Həm tələbələr iştirak edəcəklər, həm professorlar özləri də iştirak edəcəklər bir-birlərini, mühazirələrini dinləyəcəklər. Bir də onu qeyd etmək istəyirəm, Tırızı Ham bayaq vurğuladı ki, bizim Portuqaliyada nümayəndə əliyimiz açılıb. Bu bizim ikinci nümayəndəliyimizdir. Birinci nümayəndəliyimiz bizim açıldı Almanya'nın Dresden şəhərində. O da Bridget Weisberg'dir oranın icraçı direktoru. Biz çox fəxr edirik ki, doğrudan da biz Azərbaycan multikulturalizm modelini artıq nümayiş etdirə bilmişik. Bu tələbələrin, qeyd edəcəyiniz ki, 43 beynəlxalq xarici tələbə gəlib. Yerli tələbələr də var olan yerli tələbələr. Bu tələbələrin seçimi necə aparılırdı və bir müsabiqə formasında idi, yoxsa? Bilirsiniz, bizim müəllimlər ki, kim ki ezamiyə olur bu xarici ölkələrdə tədris etmək üçün, onlar artıq tədrisin yarıyanda onlar deyirlər ki, belə bir proyekt var. Biz sizi ora dəvət edirik. Mən sizə inandırım ki, hər biri burada iştirak etməyi məmnunluqla istəyirlər və sadəcə bu illərin bu qış məktəbinə bunlarda Skype interview eləndi. Çünki bildiyiniz kimi burada mühazirələr ingiliscə oxunur və bu Skype müsabiqəsi ilə bizim tələbə lərimiz seçilibdir. Azərbaycanda da Azərbaycan multikulturalizm fənni tədris olunur. Bəli, bizim kafedramız var. 24 fevral 2015-ci ildən yaranıb bu kafedra. Dövlət müşavir akademik Kəmal Abdullah tərəfindən təşəbbüsü ilə yaradılıb. Qeyd etmək istəyirəm ki, bizim iki fən bizdə tədris olunur. Multikulturalizmə giriş və Azərbaycan multikulturalizm. Multikulturalizmə giriş bizim bakalavr səviyyəsində tələbələrimizə tədris olunur. Azərbaycan multikulturalizmi magistr dərəcəsində artıq 200-ə yaxın bizim tələbəmiz var. Onu da qeyd etmək istəyirəm ki, o tələbələr tək bizim azərbaycanlılar deyil. Onların arasında xarici tələbələrimiz də var. Və həm də bayaq bu tələbələr qeyd etdiyi kimi aralarında talışlar da var, ingiloylar da var, ləzgilər də var. Və mən sizə deyim ki, tələbələr çox böyük maraq göstərir. Artıq magistr pilləsində olan tələbələrimiz bizə müraciət edirlər ki, biz bu fənni tədris etmək istəyirik. Bu gün də mən işdə olduğum zaman belə bir təşəbbüslə gələn tələbə var idi. Maraq çox böyükdür. Bizim tələbələrimiz burada lazımdır ki, biz əməkdaşlığı quraq bu tələbələrlə. Böyük bir... Yəni, biliklərini həm də paylaşmalıdırlar ki, daha geniş ictimaiyyətə bu məlumat toplasınlar ki, bizdən öyrəndiklərini artıq onlar öyrəniblər. Multikulturalizm, Azərbaycan multikulturalizm fənnini artıq onlar öyrəniblər. İndi gəliblər onu görməyə və bu təşəbbüsdə biz həm müəllimlər olaraq iştirak edirik, həm də bizim tələbələrimiz iştirak edir. Çünki onlar həm bir-birərlə ünsiyyət qururlar, həm dostluq qururlar. Sonra bilirsiniz ki, internet sosiyetlər var, şəbəkə var və başlayırlar orada bir-birərlə dostluq qurmağa. Hətta qeyd etmək istəyirəm, bayaq gələndə artıq fikir verdim ki, Rusiyadan gələn tələbələrlə, İsveçrədən gələn tələbələr artıq dostlaşıblar. Və bunlar artıq şəkil çəkdirirlər, bir-birərlə paylaşırlar. Yəni, həm təlim, həm tərbiyə, həm tədris. Üçü bir yerdə vəhdət təşkil edir bizdə. Yeri gəlmişkən, söhbətin müəmmədə onu qeyd etmək istəyirəm. Dünənki tədbirinizdə səhvələmirəmsə Rusiyadan tələbələr bir vizo çox hazırlamışdılar. Yəni, Azərbaycanı necə görürlər? O, bizim üçün böyük bir fəxr idi. Biz bilmirdik. Bunlar bizim üçün bir hədiyə, bir sürpriz etdilər. Orada ki, özlərinin Azərbaycan multikulturalizmə olan münasibətini uçarxla bizə göstərdilər. Biz bu çarxı izləyək, yəni xarici tələbələr Azərbaycanı necə görürlər? Bu çarxı izləyək, ondan sonra yenidən söhbətimizə qayıdacaq.